İnsanın ana bətnindəki inkişafı möcüzələrlə doludur. Hələ hamiləliyin 22-ci günündə, yəni ana bətnindəki uşaq fetus halında olarkən qulaqlar inkişaf etməyə başlayır. Hamiləliyin 4-cü ayında qulaq tam funksional hala gəlir. Fetus bundan sonra ananın qarınındakı səsləri eşidə bilir. Dolayısıyla yeni doğulan bir uşaq üçün eşitmə hissi dilər duyğu üzvlərindən daha əvvəl əmələ gəlir. Quran ayələrindəki müvafiq sıralanma da məhz bu yöndən yetərincə diqqət çəkicidir. Sizə qulaq, göz və ürək verən odur. Siz çox az şükür edirsiniz. Allah sizi analarınızın bətinlərindən heç bir şey bilmədiyiniz halda çıxartdı. Sonra sizə qulaq göz və qəlb verdi ki şükr edəsiniz diqqət etsək görərik ki Quranda Allahın insana bəxş etdiyi duyğu orqanlarından həmişə müəyyən bir sıra ilə bəhs edilir eşitmək görmək və başa düşmək Bir körpənin hissləri də eyni ilə bu ardıcıllıqla müşahidədir. Qısası müasir elmin kəşflərindən biri olan insan orqanlarındakı inkişafın ardıcıllığı Quranda açıq-aşkar ifadə edilir. Qur'anda bir elementə xüsusi diqqət yetirilir. Dəmir. Qur'anın Hədit, yəni Dəmir adlı surəsində belə buyurulur. Biz həddindən artıq möhkəm olan və insanlara fayda verən dəmiri də endirdik. Ayədə demir çün istifadə olunan ənzəl nə kəlməsi insanların xidmətinə verilmə mənasında düşünülə bilər. Fəqət, kəlmənin başqa mənası da var ki, bu ayənin çox vacib bir elmi mövcüzə daşıdığını göstərir. Bu yağış və günəş şüaları üçün işlədilən göydən fiziki olaraq endirmə mənasıdır. Müasir astronomiya kəşfləri Yer üzündəki dəmirin kosmosdakı nəhəng ulduzlardan gəldiyini ortaya qoymuşdur. Həmçinin təkcə dünyadakı deyil, bütün günəş sistemindəki dəmir kənar kosmosdan gəlmishdir. Çünki günəşin hərarəti dəmir elementinin meydana gəlməsinə kifayət etmir. Dəmir ancaq günəşdən çox böyük ulduzlarda bir neçə yüz milyon dərəcəyə çatan istilikdə əmələ gələ bilər. Nova, daya, supernova adlandırılan bu ulduzlardakı dəmirin miqdarı müəyyən bir nisbəti keçərsə, artıq ulduz bunu üzərində daşıya bilmir və partlayır. bu partlayış neticesinde içinde demir olan göy kosmosa yayılır. Yer küresindeki demirin hamısı bu merhale neticesinde kenar kosmostan gelmiştir. Yani demir, eyni ile ayede bildirildiği kimi dünyaya indirilmiştir. Bu məlumatın Qur'anın nazil edildiyi 7-ci əsrdə elmi şəkildə kəşf edildilə bilməyəcəyi isə aydındır.